Polis əməkdaşı ehtiyatsızlığın qurbanı olub, özünü güləliyib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumatda bildirilir ki, Abşeron rayon mühafizə idarəsinin polis nəfəri İntiqam Çıraqov təlimə gedərkən xidməti silahla ehtiyatsız davrandığına görə açılan atəşdən xəsarət alıb. Polis əməkdaşı dərhal Daxili İşlər Nazirliyinin hospitalına çatdırılıb, amma bütün tibbi müdaxilələrə baxmayaraq vəfat edib.